Novruz tətilini bölgələrdə keçirən paytaxt sakinləri artıq geri qayıdır. Bununla əlaqədar Bakı avtovağzalı da gücləndirilmiş iş rejiminə davam edir. Bölgələrdən geri qayıdan sərnişinlər nəzərə alınaraq avtovağzal daha 2 gün tam gücü ilə işləyəcək. Bayram tətilinin bitməsinə az qalıb rayonlara səfər edən vətəndaşlar geri qayıdır. Bununla əlaqədar sərnişin daşıma avtobuslarının sayı 3 dəfə artırılıb. Tələbəyəm Bakıda, elə bayram zamanı getdim Gəncə, tam rahat bir şəkildə. Səfərimi Gəncədən başlamışam, tam rahat və sakit çatmışam. Mən ümumiyyətlə burada Bakıda olanam, ancaq Gəncəyə gedib gələndə həmişə avtobusla gedirəm. Bileti kasadan alıram, rahat gedirik, rahat gəlirik. Neçə aldınız bilet? 8 manat 40 qəpik. Avtovağzaldan bildirildi ki, bayram günlərində daha çox Quba, Qusar, Şamaxı, İsmayıllı, Qəbələ, Oğuz, Şəki, Balakən, Masallı və Lənkəran istiqamətlərinə bilet alınıb. Bu günlərdə biletlərin onlayn satışı da artıb. Bakı Beynəlxalq Avtovağzal kompleksindən mart ayının 17-sindən 24-ünə qədər 54.165 sərnişin regionlara daşınıb. Bayram günləri sərnişinlərimiz narahatlıq yaşamasın deyə əlavə kassalarımız açılıb, sərnişinlərimiz tam rahat və təhlükəsiz şəkildə mənzil başına çatdırılıb. Gücləndirilmiş iş rejimi martın 27-sinə qədər davam edəcək. Nübar Rızayeva, Ayxan Kərimli, Röyə Bənənyarlı, ATV Xəbər.